Sabunçu rayon məhkəməsində terrorçuluqda təqsirləndirilən Ermənistan vətəndaşları İşxan Sarqisyan və Vladimir Rafaelyanın cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirilib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Elmin Rüstəmovun sədirliyi ilə keçirilən prosesdə prokuror ittiham aktını elan edib. Hər iki şəxsə cinayət məcəlləsinin terrorçuluq, qanunsuz silah əldə etmə, Azərbaycanın dövlət sərhədini qanunsuz keçmə və təxribat maddələri ilə ittiham elan olunub. Daha sonra prosesdə şahidlər dindədilib və təqsirləndirilən şəxslər ifadə veriblər. Məhkəmə prosesi yanvarın 24-də davam etdiriləcək. Təqsirləndirilən İşxan Sarqisyan ifadəsində deyib ki, 2021-ci ilin mayın 24-də Sisyana yola düşmək üçün komandanlıqdan əmr alınıb. Bir gün sonra isə əmr gəlib ki, ərazidə kəşfiyyat edilsin, yollar bağlanılsın, minalansın, tikanlı məftillər çəkilsin. Minaların bastırıldığı ərazilərin şəkillərini çəkmək əmri verilmişdir. Bizə demişdilər ki, Azərbaycanın təminat yolunu bağlamaq lazımdır. Əməliyyatımıza Bakı-Tbilisi-Ceyhan neft kəmərinin parklatmaq daxil idi. Planımı da elə qurmuşdum ki, insan təlafatı olmasın. Sonra gördük ki, Azərbaycan əskərləri gəldi və xəbərdarlıq ateşi açdılar.